Bakıda polis avtomobili minik maşını ilə toqquşub. Hadisə paytaxtın Səbai rayonu Bayıl qəsəbəsində Sokar yanacaq doldurma məntəqəsinin qarşısında qeydə alınıb. Səbai rayon polis idarəsindən məxsus Fiat Doblo markalı avtomobil Porsche markalı maşınla toqquşub. Səbai rayon polis idarəsindən APA-ya verilən məlumata görə, qəza nəticəsində bir polis əməkdaşı ölüb, bir neçəsi xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.